Hoş Bu evi gelmişsiniz. kimden aldın? Hangisinden aldın sen? Manavgat'tan. Bir hazırydı. Tam böyle değildim. Ben yengeler Yaş el geldi. gezdirmişim. Ha. Neçe aldın? Yok da yaxşı. Kıymetli de yaş koyayım. Neçe yıl buna kabağı aldın? Sen asıl 3 yıl. sözlü sen. 3 yıl evvel. Yok burada ne var ki? 250 sen dolar. Kulaklara. Düz dedim, sert dedim sen canım. Çok sert dediniz. Doğrudan. Manavda 250 bin ev var sende. Ha, bu. Manavda 250 bin. Hobi sevginde olanlar bir da. tane bunu getirmişim. Bir Hobi 900 günü. sevginde. Bu hara gideceğim bu benimle. Moskova'ya da Moskova'ya parmak takarlar. isteyeceğim. İsteyi orada tapacağım. Hoş gelmişsin. Hoş gelmişsiniz. Gelin. Mətbəxə keçirik. Ha, evi elə günə qoydu Zaurgil. Çəkilişdən əvvəl deməli çəkiliş o hazırlayanlar gəlir. Ha, bizim çəkiliş. Nə günə qoydunuz? Mənim otağımı elə bir ki. Sənin evində gərək köməkçi olaya 5-6 dənə. Mən özüm köməkçiyəm, özüm qulluqçuyam da. Özümə nə olub ki? Yemək Telefon içməyə. Nömrəmi buradan qeyd edirəm. Məhərrəm aylarında, boş aylarda gəlim təmizlikçi işləyim də nə olacaq ki? Ha. Ha. Belə şeylər... Özüm qulluqçuyam da. Evin. Hə, dünən saat 5-ə qədər hər yeri bax yoxlaya bilərsiniz. Hər yeri elə yoxlayıb. Niyə qalıb orada? O kondisioner qoyulacaq ora. Şey pulumuz olmaz.